İşdi qəzadır. Səndən əvvəl ölsəm, məni son mənzilə aparırlar. Görsən, vəsiyyətimə əməl elə. Arxamca su at. Uğur dilə. Saçını yolma, köksünü ötürmə. Allahın yanına gedirəm. Ürəyinə ayrı şey gətirmə. Borclunun qapısını döyərlər. Yeganə borclu qaldığım, əvəzini vermədən aldığım son nəfəsdən özgə kimsəni qapıma yaxın qoyma. Hə, bir də, ta uşaq deyilsən. Burnunun suyunu gözündən axıdan bu faniyə uyma.